Bir neçə gün bundan əvvəl Vaşinqtonda keçirilmiş Beynəlxalq Astronavtika Konqresində növbəti konqresin Azərbaycanda keçirilməsi haqqında qərar qəbul edilmişdir. Bu çox böyük hadisədir, bizim böyük qələbəmizdir və bu münasibətlə sizi təbrik etmək istəyirəm. Bilirəm ki, Azərkosmos və digər dövlət qurumları bu konqresin Azərbaycanda keçirilməsi üçün böyük səylər göstərmişdir. Bu konqres yeni müasir texnologiyalar sahəsində dünya miqyasında ən mötəbər beynəlxalq tədbirdir. Bu tədbirin əhəmiyyətini sübut edən məqamlardan biri də odur ki, konqresin işində Amerikanın vitse-prezidenti cənab Pence iştirak eləmişdir. Növbəti konqresin Azərbaycanda keçirilməsinin dəstəklənməsi əlbəttə ki, ölkəmizin siyasi nüfuzunun təzahürüdür. Azərbaycana olan inamın nəticəsidir. Yadımdadır, bu ilin iyul ayında Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Azərbaycanda səfərdə idi. Mən onu qəbul etmişdim və ona öz niyyətimizi bildirmişdim ki, biz çox istəyirik ki, növbəti konqres Bakıda keçirilsin. Çünki biz hesab edirik ki, bu ədalətli olar. Çünki Azərbaycanda son illər ərzində müasir texnologiyalar sahəsində, kosmik sənaye sahəsində əldə edilmiş uğurlar doğrudan da çox təsirlidir. Gənc, müstəqil ölkə üçün qısa müddət ərzində belə nailiyyətlərin əldə edilməsi böyük hadisədir. Və bizim indi 3 peykimiz var və kosmik sənaye Azərbaycanda inkişaf edir. Azərbaycan məhdud sayda mövcud olan dünyanın kosmik klubunun üzvüdür. Bu qələbə bir də ona görə önəmlidir ki, bizim çox güclü rəqiblərimiz var idi. 4 şəhər konqresin keçirilməsi üçün öz səylərini göstərirdi. Bakı ilə yanaşı Singapur, Rio de Janeiro və Delhi şəhərləri. Yəni, həm təcrübə baxımından, həm əhali baxımından Hindistanla, Braziliyalı, Azərbaycan müqayisə edilməz səviyyədədir. Ancaq bu yarışda qələbə əldə etməyimiz əlbəttə ki, bizim nüfuzumuzdan xəbər verir. Və beynəlxalq astronavtika aləmi bu 4 şəhərdən məhz Bakını seçib. Bizə inanırlar, bizim siyasətimizə böyük dəstək göstərilir. Azərbaycanda gedən proseslərə dünya miqyasında böyük rəğbət var və təkcə bu ayın ərzində həm Türk Şurasına sədrlik, eyni zamanda dünyanın BMT-dən sonra ən böyük təşkilata qoşulmama hərəkatına sədrliyimiz bunun əyani sübutudur. 119 ölkə, Azərbaycanla birlikdə 120 ölkə yekdil qərarla Azərbaycanı qoşulmama hərəkatına sədr seçibdir. Bu, doğrudan da böyük tarixi nailiyyətdir. Astrofizika Konqresinin Bakıda 2022-ci ildə keçirilməsi növbəti böyük qələbəmizdir. Mən bu hadisəni çox önəmli siyasi qələbə kimi qəbul edirəm. Və bir məsələdə istəyirəm ictimaiyyətin diqqətini cəlb eləyim. O da odur ki, 1973-cü ildə Sovet İttifaqı dönəmində Beynəlxalq Astronavtika Konqresi Sovet İttifaqında keçirilmişdir. Cəmi bir dəfə, o da Bakı şəhərində. O vaxt Ulu Öndər Heydər Əliyev Azərbaycanın rəhbəri kimi böyük səylər göstərmişdi ki, Sovet İttifaqında keçirilən bu konqres məhz Bakıda keçirilsin. Və hesab edirəm ki, 2022-ci ildə təxminən 50 ildən sonra müstəqil Azərbaycanda bu konqresin keçirilməsi böyük rəmzi məna daşıyır. O vaxt biz müstəqil deyildik, ancaq Sovet məkanında məhz Bakı Astronavtika Konqresin məkanı kimi seçilmişdir. Bugün isə biz müstəqilik və müstəqil Azərbaycan bu böyük tədbirə ev sahibliyi edəcəkdir. İndi növbəti 2-3 il ərzində
konqresin keçirilməsi üçün böyük təşkilatı işlər aparılmalıdır. Biz hardasa 6000-7000 xarici qonaq gözləyirik və bu qonaqlar dünyanın texnoloji gündəliyini müəyyən edən qurumların rəhbərləridir, nümayəndələridir. Ona görə vaxt gələndə konqresin yüksək səviyyədə keçirilməsi üçün təşkilat komitəsi yaradılacaq və əlbəttə ki, əsas hazırlıq işlərini Azərkosmos öz üzərinə götürəcəkdir. Beləliklə, növbəti böyük uğura biz imza attıq və konqres zamanı aparılan müzakirələr və gedən proseslər haqqında indi məlumat verin. Çox sağ olun, cənab prezident. Verdiyiniz yüksək dəyərə görə, qiymətə görə. İlk öncə bir məqamı qeyd etmək istərdim ki, konqresin Bakıda keçirilməsi ilə bağlı verilmiş qərar təbii ki, ölkəmizdə mövcud olan siyasi və iqtisadi sabitliklə bağlı verilmiş deməli, qərardır. Nəyə görə? Çünki ölkələrin götürdüyü öhdəliklərin 3 ildən sonra yerinə yetirilməsi əsas şərtlərdən biridir. Digər tərəfdən ölkəmizdə yaradılmış infrastrukturun xüsusi rolu önəmli olmuşdur ki, bizdə kifayət qədər beynəlxalq tədbirlərin keçirilməsi üçün yaxşı infrastruktur vardır. Digər bir məqam isə cənab prezident deməli ölkəmizdə bu səpkidə tədbirlərin keçirilməsi ənənəsinin mövcudluğudur və bunların hamısından da ən vacibi cənab prezident sizin şəxsən Azərbaycan insanına və onun inkişafına verdiyiniz önəmdir. Çünki kosmik sənayenin özünün əsas uğurlu edən əsas meyarlardan biri insan faktorudur və son illərdə Azərbaycanda təhsilə verilən deməli diqqət və qayğı nəticəsində bu gün Azərbaycanda kifayət qədər bacarıqlı, texniki bilikləri və vərdişləri olan yeni bir nəsil formalaşmaqdadır. Ən önəmli məsələ isə onlar öz vətənlərini, xalqını sevən bir nəsildir. Cənab prezident, deməli seçki prosesinə gəldikdə isə bir məqamı vurğulamaq istərdim ki, burada sizin tapşırığınızla Azərkosmosla yanaşı ölkəmizdə aidiyyatlı qurumlar hər biri koordinasiyalı şəkildə öz səylərini bir araya qoyaraq bu nəticəni əldə edə bilmişlər. 68 ölkədən 398 üzvü birləşdirən deməli bu federasiya dünyada texniki sahədə mövcud olan ən böyük federasiyalardan biridir və bu tədbir işlər iştirakçılarının say baxımına görə işlərsə də burada müzakirə olunan məsələlərin deməli vacibliyinə görə ən mötəbər tədbirlərdən biridir. Rəqiblərimizi artıq siz vurğuladınız. Singapur, Rio de Janeiro, Nova Delhi, New Delhi. Əgər biz Hindistana baxmış olsaq, onlar dünyanın ən aparıcı kosmik ölkələrindən biridir. Braziliyanın timsalında baxmış olsaq, bunlar dünyada yer astronomikaya baxmış olsaq, onlar dünyada 3 ən deməli qabaqda gedən təyyarələr, işlənişin təyyarələrini istehsal edən ölkələrdən biridir. Singapur isə özünün istər coğrafi mövqeyinə görə, istərsə də belə bu səviyyədə tədbirlərin keçirilməsinə görə dünyanın ən lider ölkələrindən biridir. Deməli, bu tədbirə marağı oyadan cənab prezident digər məqamlardan biri də ondan ibarətdir ki, son illərdə bu sahəyə özəl sektorun marağı durmadan artmaqdadır. Deməli, Amazon şirkətinin rəhbəri Jeff Bezos da məlum olduğu kimi burada əsas deməli, çıxışlardan biridir. Keçən illəri əsas çıxışlardan biri Elon Musk olub, deməli SpaceX şirkətinin yaradışı. Yəni, bu onu göstərir ki, kosmik sənaye yalnız dövlətlərin marağında deyil, artıq özünün cəzb ediciliyi baxımından özəl sektorunda marağını cəlb edir. Və bütün bunların ən əsas səbəblərdən də biri uğur qazanmağımız ondan ibarət olmuşdur ki, sizin artıq vurğuladığınız kimi 73-cü ildə Azərbaycanda keçmiş MDB məkanında, Sovetlər Birliyində MDB məkanında yeganə və ilk dəfə Bakı şəhərində keçirilmişdir və bu da təbii ki, o zaman Ulu Öndərin təşəbbüsü ilə bu tədbirdən təxminən 6 ay sonra Azərbaycanın kosmik sənayesinin əsasları qoyulmuşdur. Kosmik tədqiqat mərkəzi yaradılmaqla Azərbaycan mütəxəssisləri deməli kosmik sahədə tədqiqatlara başlamış, kosmik cihazlar hazırlama başlamış, sonradan o cihazlar artıq Salyut və Soyuz kimi peklərdə istifadə olunmuşdur. Bəli, bu çox böyük hadisədir. Bir də demək istəyirəm ki, çox gərgin mübarizədə biz bu hüququ əldə etmişik və bir də demək istəyirəm ki, bu bizim ölkəmizin növbəti böyük qələbəsidir. Əminəm ki, konqres Azərbaycanda ən yüksək səviyyədə keçiriləcək. Minlərlə xarici qonaq ölkəmizə səfər edəcək. O qonaqlar ki, onlar bugün dünyanın texnoloji gündəliyini müəyyən edir.
Əlbəttə ki, bu həm bizim üçün böyük şərəfdir, eyni zamanda böyük məsuliyyətdir və bununla bərabər böyük fürsətdir. Yəni, biz bu kongresin Azərbaycanda keçirilməsindən çox böyük dividendlər əldə etməliyik. O mənada ki, beynəlxalq əməkdaşlıq daha da geniş vüsət almalıdır. Azərbaycan artıq bir neçə ildir ki, kosmik klubun üzvüdür. Əlbəttə ki, müasir texnologiyaların inkişafı bizim gündəliyimizin əsas məsələlərdən biridir. Bugün dünyanın inkişafı müasir texnologiyaların imkanından asılıdır. O ölkələr ki, bu texnologiyaları icad edir, yaxud da ki, onları tətbiq edir, o ölkələr daim uğur qazanacaq. 21-ci əsr texnoloji mübarizə əsridir və bizim kadr potensialımız buna hazır olmalıdır. Bizim texniki imkanlarımız buna hazır olmalıdır. Məhz buna görə Azərbaycan yüksək texnologiyaları inkişaf etdirən ölkələrdən biridir. Bundan sonra da kadr hazırlığı, texnoloji inkişaf, müasir texnologiyaların Azərbaycana gətirilməsi istiqamətində əlavə addımlar atılacaq və siz də qeyd etdiyiniz kimi hal-hazırda artıq böyük biznesdə bu sahəyə çox böyük maraq göstərir. Əslində, inkişaf etmiş ölkələrdə müasir texnologiyalar, o cümlədən astronavtika sahəsində əldə edilmiş uğurlar, o cümlədən böyük biznesin dəstəyi ilə baş verir. Və biz elə etməliyik ki, dünyanın aparıcı biznes strukturları, hansıların rəhbərləri Azərbaycanda keçiriləcək kongresdə iştirak edəcək, onlar o kongresə qədər ölkəmiz haqqında geniş məlumata malik olsunlar. Ona görə növbəti 2-3 il ərzində sizin və digər aidiyyatı qurumların rəhbərləri bu qurumlarla, şirkətlərlə gərək sıx təmaslar qursunlar və kongresə hazırlıq dövrü elə olmalıdır ki, bura gələcək qonaqlar artıq bizimlə müəyyən müxtəlif sahələrdə əməkdaşlıq etməyə hazır olsunlar. Ona görə kongresin keçirilməsi çox önəmli hadisədir. Ancaq kongresdən sonrakı dövrdə az əhmiyyət daşımır, çünki kongresdən sonrakı dövr Azərbaycanda yeni texnoloji inkişaf dövrü olmalıdır. Və əlbəttə ki, beynəlxalq geniş miqyaslı tədbirlərin keçirilməsi istiqamətində son illər ərzində əldə edilmiş təcrübə bizə imkan verəcək ki, kongres ən yüksək səviyyədə keçirilsin.